Salam, mən Cığır İctimai Birliyinin nəzdində fəaliyyət göstərən Sağlam Ruhlar Layihəsinin könüllü tələbəsi Sarvan Musayev. Tuqay Qəhrəmanov Cığır Mənəvi Dəyərlərin İnkişafına Dəstək İctimai Birliyinin himayəsində olan əmanətimizdir. Tuqay falotetradası xəstəliyindən əziyyət çəkir. Cığır İctimai Birliyinin nəzdində fəaliyyət göstərən tip qolumuz Sağlam Ruhlar könüllüləri olaraq daim Tuqayın yanında olmağa çalışmışıq. Tuqayı başqa bir xəstəxanaya göndərdilər, başının tomografiyasını eləmək üçün. Biz geri dönəndə Cığırın əməkdaşlarını deyim, işçilərini deyim, yardımsevərlərini deyim, hamısının o xəstəxananın qarşısında görəndə Tuqayım elə bir ki, dünyaları ona verdilər. Onun sevinci bilirsiniz ki, bir ana olaraq mənim üçün dünyalardır. Tuqayın üzünün bir balaca gülməsi mənim elə bir həyat, yaşama həyatımın səbəbidir. Bir neçə ay əvvəl vəziyyəti ağırlaşan Tuqayın müalicəsinə dəstək məqsədi ilə sədəqə verərək Sağlam Qəlb Qazanaq adlı yardım kampaniyası başlatdıq. Bu kampaniyanın nəticəsində düşündük ki, bir çox xeyirsevər insanı faydalı bir işdə cəm edək, birlik və bərabərlik içində Tuqay əmanətimizi sağlamlığına qovuşduraq. Bugünkü günə qədər də Cığır Birliyi bizi unutmadı. Hər zaman Tuqayımın adına bir aksiya keçirdilər. Tuqayımın əməliyyatı üçün də yardım eləməyə çalışdılar. Könüllülər olaraq daim Tuqayı xəstəxanada ziyarət edərək ona həm maddi, həm də mənəvi dəstək olmağa çalışdıq. Vaxt aşırı Tuqaya könüllü xanımlarımız yemək bişirir və xəstəxanaya çatdırırdılar. Həmin gündən Cığır Birliyi biz bir-birimizə bir ailə olduq. Onlar bizə bir ailənin başçısı kimi oldu. Gündəlik yığılan iyanələr isə Tuqayın tibbi ehtiyaclarına sərf olunur. Ramazan ayında biz də Tuqay balamızın sevgi ilə hazırladığımız bayram hədiyələri ilə qəlbini sevindirdik. Heç unutmaram onların bizi yalnız buraxmadıqlarını. Ramazan bayramlarında Tuqayımın hər zaman hədiyələrini də göndəriblər, ziyarətinə də gəliblər. Əziz xeyirsevərlər, Sağlam Qəlb Qazanaq adlı aksiyamız sizin sədəqə və iyanələrinizlə davam edir. Sizi Tuqaya sağlam qəlb qazanmağa dəvət edirik. Yetim gülərsə dünya gülər.